Azerbaycan Edebiyatı'nın görkemli nümayəndələrindən biri de Mehmet Hüsnü. Mehmet Hüsnü öz gözəl əsərləri ilə ədəbiyyat xəzinəsini zənginləşdirib, onu yüksək bir pilləyə qaldırmışdı. Ədəbi əsərləri həmişə sevə-sevə oxunur. O, məhəbbət şairiydi, eşq şairiydi, sevgi şairiydi. Onun yaradıcılığında məni canından usandırdı əsəri, qəzəli mühüm yer tutur. Məni canından usandırdı, cəfadan ya usanmaz mı? Fələklər yandı ahimdə, muradım şəm yanmaz mı? Qamı bimarinə canan, davəy dərd edərəksan, neçin qılmaz mənə dərman, məni bimari sanmaz mı? Qəmin pülxan tutardım mən, dedilər yara qılmürövşən, desəm ol bivəfa bilməm, inanar mı, inanmaz mı? Şəbi hicran yanar canım, tökər qan keşmi giryanım, oyadar xəlqi əfqanım, qara bəxtim oyanmaz mı? Gül ruxsarına qarşı, gözümdən qanlı axar su, Həbibim fəsli güldür bu, axar sular bulanmaz mı? De gildim mən sənə mail, sən etdin əqlimi zayil, mənə tən eyləyən qafil, səni görcək utanmaz mı? Füzuli ründü şeydadır, həmişə xəlqə rüsvadır. Sorun, kim bu da sevdadır? Bu sevdada usanmaz mı? Bəli uşaqlar, bu cür gözəl şair unudulmazdır. Bugün bütün Azərbaycan Respublikasının tədris ocaqlarında, müəssisələrində Məhəmməd Füzulinin 530 ili yubileyi keçirilir. Onun yaradıcılığına aid bir esse yazırıq, inşa yazırıq və bu inşa məktəbin Azərbaycan Dil Ədəbiyyat müəllimləri tərəfindən yoxlanılacaq, qiymətləndiriləcək.